Valla insanların yanında bizden de bir son mesajı ailelerde. Belə duruşu var ki, benim kimi dağılır, özlerin vatandaşım kimi gösterirler. Ama eleştirirsen bu sözün başka yerde cahillerle mübahis eder. Veya hatta bazı müsallamlarla mübahis eden de yani ki, der deyim, əklasız aslında sözler, söhüşlerle başlılar da mübahis edin. Ama müsallamların mümürleri, müsallamların yanında yanında, hep başka cahil. Ümumiyyətlə, bu tipli məsələlər çoxdur. Hamısı elmsizlik durur, kökündə elmsizlik durur. İnsanların Allahın dinindən cahil olmaqları durur. İnsanın İslami əxlaq tərbiyəni tərbiyəməməyi səbəbi durur. Müslümanların içində yaxşı görükməyi iki hal ola bilər. Ya insan doğrudan da yaxşıdır, sadəcə başqalarının içində düşəndə də orada təsirlənir. Hədisdə bir insan buyurur ki, yaxşı insan misalını bənzədir ətirçiyə, pis insan misalını bənzədir körükçüyə. Ətirçi sənə ətir vurması belə, sənə ətir qoxusu gələr, körükü əgər o düşüb yandırmasa tüstü iyi gələr. Birincisi buradan qaynaqlana bilər. Necə ki, səhabələrdən biri gəlir, deyir ki, birinci Əbu Bəkr yanına deyir ki, öz adam deyir ki, filan kəs münafiq oldu. Deyir, nədir sənin münafiqin? Deyir ki, Peyğəmbər səhəmin yanında olanda daha imanlı görürəm özümü, amma evə gedəndə eyni kimi olmuram. Əbu Bəkr deyir ki, eynisi məndə də elədir. Gedir Peyğəmbər səhəmin soruşur, gedir Peyğəmbər soruşur, deyir ki, səhəbə səhər. Yəni, belə də olur, belə də olur. Yəni, bir zaman belə olur, yəni, iman artır və azalır. Ola bilər ki, o insanın bu hərəkətinə səbəb imanın artıb azalması və həmçinin düşdüyü mühit. Amma mühit çox önəmlidir. Peyğəmbər səhəmin duasına keçməkdədir ki, Allahım səndən xəyanətlər sənə sığınıran həqiqətən o pis yoldaşlardan gələr. Pis yoldaşlar insanı hətta xəyanətə sürükləyirlər. Pis yoldaşlar insanı o tərbiyəsizliklərə, pis əxlaqa sürükləyirlər. Aleyküm salam. Ona görə ola bilər ki, insanın dediyin o keyfiyyətləri insanın elmsizliyindən və eyni vaxtda ətraf mühitinin, yəni yaxın olanına və insan ancaq burada qınanan tərəfi onun deyək ki, elminin, elmi əxlaqı, İslam əxlaqının zəif olmasıdır. Bunu da biz düzəltməliyik necə? Cəmaat olmaqla, bərabər olmaqla, tərbiyələnməklə, dərslər paylaşmaqla. Hamı əvvəldən eyni səviyyədə deyil. Baxsan, çoxumuzun kökünə baxsan, köhnəmizə baxsan, biri dələduz, biri quldur, biri oğru, biri qumarbaz, birinə görsün bu günlərin maşallah. Allah subhanahu taala Ömər radiyallahu anh İslamı izzətləndirdi. Ancaq İslamın ən qatı düşmənlərindən idi. Ona görə hidayət Allahın əlindədir. Bizim üzərimizdə düşən çalışmaqdır. Doğru üsuldan çalışmaqdır. Bu birinci haldır və bu yüngül haldır. İnsan nəfsinə olmağından irəli gələ bilər həmçinin. Və az olur ki, insanlar birbaşa cahillik xasiyyətlərini ata bilsinlər. Ona görə həsrət vermişəm ki, sizin cahillikdə yaxşı olanınız İslamda da yaxşı olur. Yəni, cahillikdə pis olan İslamda yaxşı ola bilir, pis ola bilir. Yəni, İslamda o tərbiyə, əxlaq mövzusunda və s. də yaxşı ola bilir, pis ola bilir. Amma ikinci hal ola bilər ki, o daha pisdir, insanda o 200-lükdən dolayı gəlsin. Amma biz buna kimsə ittiham eləməyimiz də çətin məsələdir. Qəlblərə Allah hakimdir. Və 200-lük odur ki, insan qəlbində başqa şey gizlətsin, üzdə başqa şey göstərsin. Yəni, müsəlmanların içində gəlib başqa şey sifət göstərsin, amma həqiqi üzünü orada göstərsin deyə. Amma bu, yenə deyirəm, bundan kimsə ittiham eləməklə ağır məsələdir. Açıq, aydın, zahir dəlillər olmayınca da bunu demək olmaz. Yəni, insanlar bundan ittiham eləmək olmaz. Nə, ona görə bizim sözüşən birinci dua eləmək, Allahdan istəmək haqqı yönəsi. İkincisi, gözəl şəkildə ona kimdən söz qəbul edirsə onların vasitəsi ilə söz çatdırmaqdır. Yəni, haqqda çatdırmaqdır. Amma gözəl şəkildə olmalıdır və onun kimini, məsələn, deyək ki, mənim sözümü qəbul etmirsə, mən deməyim. Səndən qəbul qoy, sən deyəsən. Yəni, kimdən söz qəbul edirsə, kimdən həya edirsə, utanırsa, o insanlar ona gözəl şəkildə başa salsınlar haqqı ki, yəni doğrudan o yoldaşlardan, o cahilisən, onların içində gedir, söhür və yaxud da məsələn, neynir və s. kimi fasik hərəkətlər deyir. Yəni, onu gözəlcə başa salsın. Və həmişə başa salsın ki, Allah subhanahu taala səni orada da görür, burada da görür. Sənin nə etdiyi. Təbii ki, münafiqə bu adətən təsir eləmir. Çünki münafiq elə onu bilə-bilə eləyir. Məsələn, öz əməli qəsdən. Amma insan cahillikdən edirsə,
iman zəifini isə təbii ki bu dəvət ona Allahınca təsir edir. Münafiq gördən inşallah. Yox, biz münafiq deyə bilmərik heç kəsə. Bu cür, yəni bilməməzliklə. Allah idarə etsin. Necə müəmmələ etmək oyna? Müəmmələ məsələsində artıq baxmaq lazımdır ki, oyla müəmmələni hansı dərəcə saxlayanda ona faydası və ətraf mühitdə də fəsadı azalır, az olur. Önəmli məsələ ona fayda vermək və ətraf mühitdə də fəsadı dəyməsin ona. Əgər onunla əlaqəni kəssən, biraz daha pisləşəsidirsə və yaxud da belə insanlara pis bir şey dəymirsə, əlaqəni saxlayın. Əksinə davamlı nəsihətlər deyin. Çalışın ki, cahillərin içində olmasın. Əksinə davamlı məscid cəmatının yanında olsun. Yox, əgər adam sənə və yaxud da deyək müsəlmanlara fəsad vurursa həmin əxlaq tərbiyəsi ilə insanlara və həmçinin ondan yəni belə deyək ki bərabər olmaq ona heç bir fayda yoxdursa o zaman ola bilsin ki baxmaq lazım insanı tərk etmək fayda verər. Əsalımı kəsmək kimi və yaxud da azaltmaq kimi və yaxud da münasibətləri zəiflətmək kimi və s. Baxmaq lazım onda o şəxsi tanıyan insanlar, yaxından bilən insanlar o məsələn qaldırsınlar el məhlinə, baxsınlar ki, doğrudan da ona ola bilsin ki, əlaqəni kəsmək ona fayda verər. Ən azından fayda verməsə belə ona cəmaat onun şərindən uzaq olar. Belə. Amma onun özünə və cəmaata heç bir fayda yoxsa, sənin üçün heç bir fitnəsi falan yoxsa onun, o zaman salamı kəsməyin də və yaxud hansı münasibətləri məhdudlaşdırmanın da faydası yoxdur. Amma olur bəzən, məsələn, görsək, məsələn, filan dostum, filan cəmaat məndən əlaqəni kəsib, özünü istilah edə. Artıq bunu yenəm, onu tanıyan insanlar qərar verməlidir. Bəs, elə şey var ki, bir müsəlman suyur suyarsa, onun yetmiş yıl cənnətdən uzaqlaşdırar. Belə bir dəlil bilmirəm, inşallah ki, yoxdur da. Amma hədisə keçməkdədir ki, müsəlmanı söymək, fasiqli, öldürmək küfürdür. Küfür yəni böyük günah mənasına gedir orada. Yəni söyüş demək fasiqlikdir. Fasiqlikdir. Və Peyğəmbər sənə əxlaqına ziddir, İslam əxlaqına ziddir. Və insan sorumludur. Dilindən çıxan hər bir kəlməyə görə mələklər yazır. İmam Əhməd rəhməhullah ölüm ayağında zarayan vaxt deyirlər ki, mələklər xəstənin zaraltısını da yazırlar. Qorxusundan zaraltını kəsir. Hansı ki ona görə insan günah yox, qorxusundan Allah qorxusundan zaraltını belə kəsir. İnildəməyi belə kəsir. Ya da xatırlatmaq lazım ki, bax, Allah Allah yazır, yəni mələklər yazır hər bir şey, qiyamət ki, buna görə cavab verəcəksən. Bir nə faydası var ki? Söyüş söyüdün, udluğun nə oldu, qazandığın nə oldu? Deyəm, sən söyüş söyüməklə gəlirmi əldə edirsən, yoxsa nə qazanırsan, nə dünya faydalarının nə var? Məsələn, insan qalxdı söyüşlə danışdı. Eyni sözü söyüşlə demək olar, söyüşsüz də və yaxud da gözəl əxlaq ədəb sözlərlə istifadə demək olar. İnsan söyüşlə işini bəyəm nə qazanır ki? Amin sizən. Allah razı olsun. Amin sizən. Belə mövqeydə belə şeyləri eşidəndə biz o xoş niyyətli mövqeyini tutmalıyıq da biz. Yəni birbaşa ittihama yox da. Demə dedi yox, biz nifaqla heç kəsi yox, biz nifaqla ittiham etmək çox çətin məsələdir, asan məsələ deyil. Daha çox oxşuyur əxlaq zəifliyi. O qədər. Allah alim, Allah bilir doğrusunu. Bu qəlb sərtləşir də axı günahlarla. Əlbəttə. Əlbəttə günahlar qəlb sərtləşir. Qəlb sərtləşir. Sadəcə o köhnədən də var. Sadəcə o mühit, o da problemlər, o da ona məsələn tutaq ki, cahil bunun suyunu bağlayıb və yəni haqqına girib. Ona deyəm bir axı, Subhanallah, sən mənə su, Allahdan qorxsun. Başlayır o dümdüz getməyə. İstənilən halda, o dümdüz deyil, onun getdiyi əyridir. Bilirəm da, yəni... İstənilən halda, ona xatırlatmaq lazım ki, biləsən ki, sən Allah Talanın yer üzündə olan dəvətçilərindən birisən bir müsəlman olmaqla və sən oturuşun, duruşun, gülüşün, danışığın, hər şey dəvətdir. Sən örnəksən başqalarına. Sən pis örnəksən, söyüş söyməklə, sən yaxşı yox, sən pis örnəksən, sən İslamı dəvətçi yox, İslamdan çəkindirən birisən. Yəni, bu da günahlardan biri, yəni o qazandığın deyək ki, dil günahı, günahı falan. Üstəqə bir də yəni, insanlar haqqdan uzaq düşməyinə səbəb olmağın,
yəni haramlardan biridir. Bir şəkildə baş salmaq lazımdır. Başqa heç nə Allah hidayət eləsin. Bu axı elə bir şey. Bilmirəm məsələn bu kimdir. Qardaşlarımız bilmirlər, bunda belə xəsiyyət var. Bu qardaşlarımız da deyə bilər ki, bunda belə problem var. Əgər o problemi insana deyək ki, mən bilmirəm o adamın kimliyini. Bəlkə də heç yanımda oturub tanımıram onu, məsələn. Mənə ziyan var ki, onu bilməməyimin. Bunlar da yandı, bu qardaşım bilmirəm. Deyək ki, mən deyiləm, sizin burada yaşayan biri də, onun bilməməyinin nə problemi var? Əgər onun fəsadı, insanlara keçən fəsad olsaydı, məsələn, oğrudur, deyək ki, atır, qaçır, insanların malını mülkiyyəndən alır, yaxud da namusludur olur və s. ki, məsələlər olsa, insanlar onun şərindən qorumaq üçün birinci gözlə nəsiyyət olmasa, insanlara xəbərdarlıq olardı. Amma heç bir fəsadı yoxdursa insanlara, qardaşlara heç bir fəsadı yoxdursa, deyək ki, o gelib haradasa söyüş-söyməyən bugün bizim toplumun içində fəsadı var. Əksinə, o bura gələndə belə silah olur. Vaxtı yaxşı insanların içində keçir. O halda açmaqdansa izlətmək daha yaxşıdır. Kim əgər bir müsəlmanın eybin gizlərsə, Allah subhanahu qiyamət günü onun eybin gizlədər. Söyüş-söymək olmaz. Söyüş-söymək düzdür, olmaz. Qardaşın nəzarəti altında. Amma qardaş barəsində, ümumiyyətlə müsəlman barəsində küfrü zənn eləmək, o daha da üstündür, onun söyüş-söyməyindən. Məsələn, sən o münafiq görmək, onun məsələn dindən çıxmağını görmək. O daha böyük günahdır yəni. O daha söyüş-söyə fisk eləyir, amma sən onu küfrdə ittiham eləmək və ona şey eləmək, sən o... İkisindən birinə qayıdır küfrə gəlmək. Bu şeylər də, bayaqdan da burada istəyirəm, çoxdur, yığışdırmaq lazımdır. Dağlağadır, zarafatdır. Zarafat qəlbi öldürür, insanları güldürməyə çalışmaq üçün, məqsəd insanı güldürmək üçün olmaz. Lağ etmək həmçinin, yəni, zarafat olar, amma haqla olmalıdır. Yəni, məsələn, hərdən zarafat deyil, amma haqla, yəni, yalanla yox, uydurmayla yox, haqla. Həmçinin insanları məsxərəyə qoymaqla yox. Yəni, bu haramdır, Quranda ayə var, Hucurət surəsində. Bir-birinizi məsxərəyə qoymayın, lağ etməyin deyə.